Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova İranın Zəngəzur dəhlizinə münasibətini şərh edərkən deyib ki, müvafiq razılaşma tərəflərin qarşılıqlı razılığı əsasında və qarşılıqlı məqbul şərtlərlə həyata keçiriləcək. Stat, elə bir şəkildə razılıq əldə olunacaq və həyata keçiriləcək ki, bu həm Azərbaycanın, həm Ermənistanın, həm də regiondaşı qonşu dövlətlərin müvafiq olaraq Rusiya, İran və Türkiyənin maraqlarına cavab versin statın sonu. Bəs Zaxarovanın dediyi kimi Zəngəzurla bağlı hamını razı sala biləcək həll modeli tapmaq mümkündür. Müstəqil siyasətçi Mirkazım Seyidov başlı xəbərə açıqlamasında bildirib ki, bu məsələdə Rusiyanın addımları maraq doğur. Azərbaycan Prezidentinin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov bildirmişdi ki, tərəflər Azərbaycanın qərb hissəsinin Naxçıvanla birləşdirən marşrutda daxil olmalı, nəqliyyat kommunikasiyalarına dair maddənin Çin müqaviləsi layihəsindən çıxarılması barədə razılığa gəlir. Ermənistan Xarici İşlər Nazirliyinin sözçüsü Anni Badalyan da Azərbaycan rəsmisinin qulluqçularını təsdiqləmiş. Bir-birini tamamlayan məlum bəyanatlar ictimai müzakirəyə çıxarıldığı bir anda Rusiya rəsmiləri tələm-tələsik Bakıya səfər etdilər. Əvvəl Rusiya Təhlükəsizlik Şurasının katibi Sergey Şoygu Tehrana, oradan isə birbaşa Bakıya gəldi. İran Avropaya nəqliyyat marşrutunda yeganə ümid yeri kimi baxdığı Ermənistanla sərhədində regiondan kənar qüvvənin dayanmasını istəmir. Buna özünün tamamilə müasiriyə alınması kimi baxır. Üstəlik Zəngəzur dəhlizinin açılmasını Türk dünyasının qurulması layihəsi kimi gördüyündən bunu da özünün mövcudluğuna bir təhlükə kimi qiymətləndirir. Bütün bu geosiyasi amillər üzündən İran Zəngəzur dəhlizini öz qırmızı xətti kimi şərtləndirir. Əslində, İranın bu mövqeyi təşkil etməsin yox, həm də Rusiya və Çinin milli maraqları ilə ziddiyyət təşkil edir. Zəngəzur dəhlizi bizə yalnız dünyaya çıxış üçün yox, ən əsası Naxçıvanla kommunikasiya əlaqələrini bərpa etmək üçün lazımdır. Bunun əvəzində isə biz Ermənistanı dünya ilə calaşdıracağıq. Amma İravan bunu istəmədi. Biz də 2022-ci ilin mart ayında İranla memorandum imzalamaqla alternativ yol seçdik. İrandan keçəcək bu kommunikasiya xətti ilə Zəngəzur dəhlizi arasında elə də ciddi fərq yoxdur. Araz dəhlizi adlanan İran üzərindən keçiş xətti digərindən təxminən 8 km uzundur. Amma nə Rusiyanın, nə də Amerika Birləşmiş Ştatlarının himayəsinə ehtiyacımız var. Hesab edirəm ki, bundan sonrasını İravan özü düşünməlidir. Ya o bizim legitim tələblərimizlə razılaşmalı, ya da İlham Əliyev demişkən bütün beynəlxalq marşrutların yan keçdiyi dalan dövlətə çevrilməlidir.